müharibə hələ bitməyib. Artıq təsdiqlənmiş məlumatlara görə Iğdıra böyük bir türk ordusu gətirilib. Axaraz erməni mediasına istinadən xəbər verir ki, bunu politoloq Suren Sarkisyan bildirib. Politoloq deyib ki, bu Azərbaycan planının üçüncü hissəsidir. Stat. Əslində Azərbaycanla müharibə hələ bitməyib. Iğdırda böyük bir türk ordusu yerləşdirilib. Bu ilk növbədə Ermənistana təzyiq göstərir ki, öhdəliklərindən yayınmasın, razılaşmanı sona qədər yerinə yetirsin. Statın sonu. Onun sözlərinə görə, hələ də heç kim Nikol Paşinyanın Azərbaycan üçün nələri öhdəsinə götürdüyünü bilmir. Bütün bu razılaşmalar icra olunana qədər Nikol Paşinyanın getməsi Rusiyanın vasitəçi kimi fəaliyyətini çətinləşdirəcək. Məhz bu səbəbdən Nikol hələ də hakimiyyətdə qalacaq. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.